Herkese selamlayıram. Kanalımda sizleri hoş gördüm. Artık bir müddətdir ki kanalımızda videolarımız paylaşılmırdı. Ama inşallah bugündən etibarən kanalda sizin için çok faydalı olacak videolarımız yeniden paylaşılmaya başlayır. Vaxtında haberdar olmak istəyirsinizsə videolarımızdan kanalımıza abone olmağı yaddan çıxarmayın. Həmçinin bu müddət ərzində kanalımıza abunə olan yeni izləyicilərimizə və daim rəylərdə öz fikirlərini yazmağı unutmayan bütün dəyərli izləyicilərimizə öz təşəkkürümü bildirirəm. İlərləyən müddətdə də onları belə aktiv olmağa səsləyirəm ki, kanalımızda onlar üçün faydalı videolarımız daha çox paylaşılsın. Və bu müddət ərzində mən çalışacağım ki, imtihanda size hem Azerbaycan dilinden hem de edebiyattan en çok yani çetinlik çekebileceğiniz mövzular hansılardırsa onlara toxunun, o mövzularla bağlı testlerin izahına yer verim. Ama siz de reylerde hansı videoların, hansı mövzulardan testlerin yaxud da mövzu izahlarının gelmeyini istəyirsinizsə, paylaşılmağını istəyirsinizsə reylerde öz fikirlərinizi yazmağı unutmayın. Kanalımızın izleyicileri, daimi izleyicileri bilirlər ki, mən rəylərə xüsusilə diqqət edirəm. Yəni çalışıram ki, rəylərdə bizə verilən sualları cavablandırım və izleyicilerimin fikirlərini nəzərə alım. Buna görə də yaxşı olar ki, rəylərdə öz fikirlərinizi yazmağa davam edəsiniz. Bugün biz sizinlə, deməli, ədəbiyyatdan Ənvər Məmmədxanlının Qızıl Gönçələr əsərinə baxırıq. Hansı ki bu əsər proqrama yeni daxil olunmuş əsərlər sırasındadır. Doğrudur, bu ilki qəbul imtihanında bu mövzudan suallar olmadı. Amma böyük ehtimal ki növbəti illərdə inşallah bu mövzudan da suallar olacaq. Ona görə də yaxşı olar ki, yəni əsərin həm özünü, həm də təhlilini yaxşı şəkildə mənimsəyəsiniz ki, imtihanda sualları cavablandırarkən çətinlik çəkməyəsiniz. Əsərimiz qısadır, çünki hekayə janrındadır. Əslində, yaxşı olar ki, özünüz oxuyasınız, amma mən indi çalışacağım ki, məzmundan sizə ən vacib yəni məqamları danışım. Daha sonra isə əsərimizin təhlilinə keçəcəyik. Mövzu necə başlayır? Yəni, əsərin məzmunu necə başlayır? Firuz kişinin haqqında məlumat verilir bizə. Firuz kişi günəmüz işləyirdi, olduqca imkansız idi, yəni kasıb idi. O hər gün ambarların yanında gəzinirdi ki, kimsə bəlkə onu yük daşımağa çağırar. Bəzən onun işi yaxşı olurdu, səhərdən axşama kimi dayanmadan yük daşıyırdı. Bəzi günlərdə isə o, deməli, onu işlə çağıran olmurdu, yük daşıdan ona olmurdu və belə günlərdə də o evə təbii ki, pul qazana bilmirdi və pulsuz qayıtmalı olurdu. O evə qayıdarkən artıq bir ildən artıqdır ki, bir xalça kərxanasının qarşısından keçəndə ayaq saxlayırdı və qurumuş bir çinara söykənərək gözləməyə başlayırdı. Niyə gözləyirdi Firuz baba? Çünki içəridə onun nəvəsi Süreyya həmin xalça kərxanasında işləyirdi. Və onun ayaqları şikəst olduğuna görə Süreyyanı dostları, yoldaşları daha doğrusu, onunla birlikdə həmin karxanda işləyənlər qolları üzərində gətirib Firuz babaya belə deyə təhvil verirdilər. Və bu qızcığazdan savayı, yəni bu nəvəsindən savayı Firuz babanın dünyada heç kəsi yox idi. Onun oğlu, deməli, iş arxasınca uzaqlara getmişdi, amma ondan bir xəbər çıxmamışdı. Yəni, nə xəbər gəlməmişdi, nə də özü qayıtmamışdı. Gəlini isə Süreyyanın anası da Süreyyanı süddən təzəcə ayıran kimi dünyasını dəyişmişdi. Süreyya təzə elə ayaq açmağa başlayanda onların yaşadığı zirzəmi, deməli, rütubətli, qaranlıq, nəm olduğuna görə ayaqları şikəst olur və yeriyə bilmir, yəni yerimə qabiliyyətini itirir. Deməli, yoldaşları gətirirlər Süreyyanı Firuz babaya təhvil verirlər və o qızı çiyninə alaraq yoluna davam etməyə başlayır. Yolda onların arasında belə bir diyalog keçir.
Deməli, Sürəyya soruşur ki, babasından, baba, bu gün çox çalışmışsan. Firuz baba isə deyir ki, yox, bütün günü boş olmuşam bu gün. Bu diyaloqun əslində bir özünə məxsus mənası var idi. Yəni bununla deməli ondan Firuz babadan Sürəyya onun əslində bir növ pul qazanıb qazana bilmədiyini də soruşurdu. Çünki Sürəyya özü də günəmuzdu işləyirdi və gündəlik 2 qran pul qazanırdı. Qran pul vahididir və bu zaman babası bu gün işləmədiyini deyəndə onlar Səngəkçi dükanının, Səngək də çörək növüdür. Yəni Səngəkçi dükanının qarşısına keçəndə Sürəyya deyir ki, baba, dayan Səngək alaq. Yəni artıq deməli bu o demək idi ki, həmin gün onlar nəvənin qazandığı günəmuzla 2 qramdan çörək pulu, yəni kimi istifadə edirlər və dolanmalı olurlar. Belə olan vəziyyətlərdə də təbii ki, Firuz baba çox utanırdı. Sonra onlar deməli axşam yeməyinə otururlar və onların axşam yeməyi bir parça pendir və bir neçə səngəkdən ibarət idi. Lakin bu deməli süfrə başında baba öz nəvəsinə o qədər yəni çox maraqlı nağıllar danışırdı ki, Sürəyya nəfəsini dərmədən sanki babasını dinləyirdi. Nəfəsini udub babasını dinləyirdi. Sürəyyan artıq karxanada işlədiyi müddət deməli 1 ilə yaxın idi və bu müddətdə o tək deyildi. Orada onunla bərabər deməli bir bəzi ustaları, qoca nəqqaş və iş yoldaşları, yəni var idi, uşaqlar var idi. Hardasa 100-ə yaxın, yəni balaca uşaqlar var idi. Oğlan və qız uşaqları. Onlar hər biri xalça toxuyurdular və xalça toxuyarkən əvvəlcə iş belə deyək qızğın sürətdə gedirdisə, axşama yaxın artıq işləri azalırdı və onlar mahnılar oxumağa, zümzümə eləməyə başlayırdılar. Lakin Sürəyya heç vaxt mahnı oxumazdı, çünki onun nə səsi yox idi, nə də özünə məxsus bir nəğməsi yox idi. Həmçinin Sürəyya tüm fikrini öz işinə yönəldirdi, çünki onun həmin işlədiyi yerdə xüsusilə Sürəyyanın toxuduğu qönçələr, qızıl qönçələr çox məşhur idi və qoca nəqqaş həmişə qönçə işini Sürəyyaya təhvil verirdi. Bu il qış çox sərt gəlmişdi və buna görə də amma daha doğrusu onların evində buxarı, ocaq yanmırdı, çünki odunları yox idi. Sürəyyanın babası Firuz kişi düşünürdü ki, artıq nə olur olsun mütləq odun alınmalıdır, çünki gecələr Sürəyya yatarkən soyuqdan titriyirdi və baba da buna görə narahat olurdu, səhərə qədər gözlərini yuma bilmirdi. Deməli, həmin gün ambarlardan birinə, böyük ambarlardan birinə yük daşınacaqdı və Firuz kişi tezdəndən durur, hələ karxana da açılmamış, aparır Sürəyyanı qarşısına qoyur karxananın və özü də işə tələsir. Çünki bu gün ən azından o bir şələ odun pulu qazanmalı idi. Həmin gün deməli Firuz kişi çox özünə yaraşmayan deyək də, yəni özünə təəccüb doğuran bir cəldliklə işə başlamışdı. Sanki o gənc bir adam idi və artıq günorta yaxın 50-yə yaxın tay daşımışdı. Yəqin ki, yadınıza gəlir Talvar əsərində Əl-Abbas kişidə də biz bunu görmüşdük. O ömrünün yadınızdadırsa sonuna yaxın özünə yaraşmayan bir cəldliklə həyətdə skamyalar düzəldir, talvar düzəldir və s. Yəni burada baxın oxşarlıq var əslində. Hə, Firuz kişi deməli taylardan birini yenidən çiyninə götürür və pilləkanları anbarın aşağısına doğru, yəni yarqaranlıq zirzəmiyə düşərkən ayağı əsir və kərpiçlər sanki ayağın altından gedir, özünü saxlaya bilmir, belindəki yükü açmaq istəsə də aça bilmir və pilləkanlardan aşağıya doğru yuvarlanır. Aşağıdan bir neçə nəfər onun yanına qaçsa da xeyri olmur, artıq iş işdən keçmişdi. Həmin gün axşam dostları Sürəyyanı çölə çıxardırlar, amma onlar çox təəccüblənirlər. İlk dəfə idi ki, Firuz baba onları burada gözləmirdi. Onlar bir neçə yəni müddət gözləyirlər ki, yəqin ki, baba birazdan gələr. Axırda görürlər ki, yəni hava qaralır, yer də
qar olmuşdu, artıq qar yağırdı və çoxsunun da uşaqların ayaqqabısı yox idi deyə həmin qarın üzərində onların ayaqyalın izləri qalmışdı. Onlar Firuziyə Firuzə deyirəm. Onlar Sürəyyə təklif edirlər ki, gəlin gəl səni evə aparaq, amma Sürəyyə razı olmur, çünki o istəyirdi ki, yəni babası gəlsin və düşünürdü ki, nə olur olsun mütləq babası gələcək. Buna görə də deyir ki, yəni siz gedin, sonra qorxarsınız. Yoldaşlarını yola salır. Özü isə gözləməyə başlayır, amma nə qədər gözləsə də babası gəlmir. Bu zaman Sürəyyada bir küskünlük yaranır, o inciyir, səssiz-səssiz ağlamağa başlayır, daha sonra çarəsiz qalıb köməyə səsləyir insanları, ancaq heç kəs onun köməyinə gəlmir və Sürəyya karxananın o küncündə divarla darvazar arasında bir künc tapır və oraya doğru sürünməyə başlayır. Artıq səhər açılmışdı və günəşin şüaları onun üzünə düşürdü. Başındakı çit də sürüşüb çiyninə düşmüşdü və sanki bu günəşin təsirindən o yarıhuşsuz vəziyyətdə idi və yuxu görürdü. Yuxusunda görür ki, deməli, onun günəş yenə şüaları var və bütün hər yeri günəş işıqlandırıb, həmçinin onların qaranlıq, rütubətli zirzəmisi də işıqlanıb və divarda da Sürəyyanın toxuduğu xalçalar var, həmin xalçaların üzərindəki qızıl qönçələr, günəş şüaları dəydikcə bir-bir açılırlar. Sürəyyanın isə onları qoparmağa əli gəlmir və həmin qönçələri sığallayır. Və bu zaman onu bu şirin yuxudan bir əl oyadır və bu qoca nəqqaş idi. Həmçinin iş yoldaşları, uşaqlar da onun başına yığılmışdılar. Qoca nəqqaş onu öz otağına aparır, həkim çağırır. Həkim gəlir, amma yəni onu müayinə edib deyir ki, artıq gecdi, yəni uşaq keçinib. Bu zaman, daha doğrusu bu həkim gələn müddətdə qoca nəqqaş onu apararkən Sürəyyanın belə bir nitqi var. O deyir, hardaydın baba, niyə gəlmədin? Bax, gör, hər tərəf mənim toxuduğum qızıl qönçələrdir, yəni onlar qönçələr açılıblar və s. Yəni bu kimi nitqi var. Sonra deməli, Sürəyyanın artıq öldüyünü biləndə qoca nəqqaş çox təsirlənir və gözləri dolur. Sonra o, yəni belə bir nitqi var ki, yəni bu cür davam edə bilməz. Mütləq bir gün o qönçələr asılacaq. Yəni bu ruhda, yəni onun bu cümləsi ilə əsər tamamlanır. Məzmun bu qədər. Yenə deyirəm, yəni yaxşı olar ki, özünüz oxuyasınız. Çünki çox qısa əsərdir. İndi gəlin təhlilinə keçək. Deməli, dedik ki, əsərimiz nədir? Hekayədir. Hekayədirsə, deməli, epik növdədir. Təsvir təhkiyədən istifadə olunub və danışdım, gördünüz ki, vahid sujet xəttindən malikdir. Sizə hər hansı bir dramatik növdə, lirik növdə bir əsər düşə bilər və bu zaman onların məzmun yoxa, burada forma, yəni ki, yazıldığı ədəbi növ cəhətdən müqayisə edin deyəcəksə, artıq siz orada hekayənin, epik növün özünə məxsus xüsusiyyətləri ilə, məsələn, lirik növün özünə məxsus xüsusiyyətlərini müqayisə şəklində yaza bilərsiniz. Tutaq ki, hər hansı bir şeirlə qızıl qönçələr əsər düşsə, yazırsınız ki, şeirə lirik növdədir, tərənnüm, məsələn, tərənnüm varsa, əgər satira filan deyilsə, yazırsınız tərənnüm əsasında yazılıb, sonra vahid sujet xətti yoxdur, çünki bilirik, olmur. Amma epik növdə olan əsərə isə bu xüsusiyyətləri yaza bilərsiniz. Obrazlardan danışaq. Kimlər var idi əsərdə? Firuz baba idi. Onun təkcə bir nəvəsi var idi. Deməli, Sürəyya qeyd elədik, oğlu iş axtarmağa gedib qayıtmamışdı. Gəlini dünyasını dəyişmişdi. Qoca nəqqaş və bir də həmin iş yoldaşları Sürəyyanın və orada olan bir neçə karxanada olan ustalar var idi. Obrazlarımız bunlardır. Baba günə muzluydu. Fəhləşdirdi, bəzi günlər iş tapsa da, bəzi günlər işsiz qalırdı. Belə günlərdə o, nəvəsinin qazandığı pulla dolanmalı olurdu. Nəvəsinin ayaqları yerimirdi uşaq vaxtından. Deməli, rütubətli olduğuna görə zirzəmi bu qabiliyyətindən məhrum olmuşdu. Sürəyyan anası ölmüşdü, buna görə Sürəyyə öz anasını xatırlamırdı. Buna diqqət edin. Atası da xaricə iş dalınca gedib gəlməmişdi. Sonra əsərdə o mahnı oxumaq hissəsindən danışanda
Süreyya mahnı oxumur, yəni testdə bu düşsə diqqət edərsiz. Daha sonra Süreyyanın ölümü necədir? Aha, burada bir vacib, çox vacib bir xırdalıq var. Baxın, yadınıza gəlir, Mir Cəlalın Bir Gənci Manifesti romanından götürülmüş hissə var idi, bahar hissəsi, bahar əsəri. Orada da, deməli, bahar da qarda, kimsəsi şəkildə ölür. Bu talih hardasa Süreyyanda başına gəlir. Amma bir fərq var. Baharı tapanda artıq o qarda ölmüşdü və cəsədini tapırlar. Amma Süreyyanın ölümü o içəriyə gətiriləndən sonra baş verir. Onu tapanda qarda artıq o yarımcan halda idi. Həmçinin Baharla Süreyyanın bir ortaq cəhətdə var ki, hər ikisi uşaq idilər. Uşaq olsalar da, az yaşlarında olsalar da işləmək məcburiyyətində qalmışdılar. Bu da az yaşlı əmək deməkdir. Sonra əsər zülmə, haqsızlığa, nifrət ruhunda yazılıb. Çünki insanlar çox kasıb bir şəraitdə yaşayırdılar ki, hansı ki balaca uşaqları da işlətmək məcburiyyətində qalmışdılar. Sonra hekayənin süjet xətti dramatik tərzdə inkişaf edir. Yəni görürsünüz, hadisələr başlayır və biraz faciəvi tərzdə yəni inkişaf edir. Çünki həm baba ölür, ardınca Süreyya dünyasını dəyişir. Buna görə dramatik tərzdə inkişaf edir. Əsərimiz Cənubi Azərbaycan mövzusundadır. Bunu da yadda saxlayın. Çünki orada baxın, qran var, pul vahidi, sonra səngək sözü var, çörək növü və s. Yəni, hər hansı, tutaq ki, Mirzə İbrahimovun Gələcək Gün və yaxud da ki, Şəhriyarın Heydər Bəbəyə Salam poeması və s. Cənub mövzulu əsərlər düşsə, bu əsərlə müqayisədə ortaq cəhət kimi qeyd edə bilərsiniz. Və Süreyyanın sonunda şikəst olmasının səbəbi də həmin zirzəminin, yəni rütubətli və qaranlıq olması idi. Əsərimizin təhlili haqqında bu qədər, ümid edirəm ki, sizin üçün faydalı oldu. İnşallah növbəti videolarda görüşərik. Sağ olun.